Salam əziz dinləyicilər. Bu gün biz sizlə Morphological and Semantic Characteristics of Nouns 61-ci sualdan 70-ci suala qədər baxacağıq. Yəni biz burada ismin sayılabilən, sayılabilməyən və ya təkdə və ya cəm formasında olduğunu əslində araşdıracağıq. Gəlin baxaq. Uncountable nouns bizdə sayıla bilməyən isimləri soruşur və biz fikir veririk burada göy rəngdə. Olanlar, qeyd olunanlar hamısı sayıla bilməyən isimlərdir. Və bu variantda görürük ki, heç biri sayılmır. Növbəti sualda da yenə sayıla bilməyən isimlər soruşulur. Çox burada tək başınadır, amma ikinci variantda progress, furniture və permission bu sözlər sayıla bilməyəndir. Üçdə hamısı sayılır. Milk sayıla bilmir. Health, kindness and music bu da sayıla bilməyən isimlər sırasındadır. Hop həm sayıla bilər, həm sayıla bilməyər. Yəni burada ona görə onu qırmızı rəngdə vermişik. Deməli 2-5 da doğru variantdır. Növbəti suala baxırıq. Təkdə olan isimlər. Biz bilirik ki, sheep, swine, fish, deer, bunların forması dəyişmir, eyni qalır. Yəni, amma kontekstdən ancaq bilə bilərik ki, bu tək və ya cəmdir. Yəni, singular or plural-dır. Yaşıl rəngdə olanların hamısı təkdədir. Amma göy rəngdə olanların hamısı cəmdədir. People kökdən person-ın cəm formasıdır. Glass, glasses ya da eynək və ya stəkanlar mənasında, idmançılar mənasında bunlar hamısı cəmdə olan isimlərdir. Amma E bəndində anxiety, narahatlıq, information və benefit bunlar təkdə olan isimlərdir. Növbəti sualımızda isə cəm isimlər soruşulur. Yəni göy rəngdə verilən sözlər, mouse-un cəm forması, child-ın cəm forması verilib. 65. Cəmdə olan isimlər soruşulur. Goose-un cəm forması, trousers özü cəmdir. Goods, mice hər ikisi cəmdir. Tools-un cəm forması til. Yəni cəmdə olan isimlər soruşulur. Sports, men, men. Clothes zaten özlüyündə cəmdir. Bu da tools-un cəm formasıdır. Glass, glasses, woman, women, foot, feet, scissors zaten özlüyündə cəmdir. Grape, grapes, ox, oxen, mouse, mice. Deyir də dediyimiz həmin həm cəm, həm də tək götürülə bilər. Növbəti sualımızda cəmdə isimlərin cəm formada işləndiyi cümlələri soruşur. Fikir verirsiniz, burada sarı rəngdə verdiklərimiz note, qeyd məsəl üçün, son, oğul, diary, gündəlik, bunlar təkdə olan isimlərdir. Sonra map, təkdə olan isimlər, sarı rəngdə verdiklərimiz nəzərdə tuturam. Ball, yard, bunlar təkdə olan isimlərdir. Ama göy rəngdə verilənlər qadınlar, kişilər, qutular, almalar, bunlar cəm formada verilib. Və 68-ci sualda sayılabilən isimlər soruşulur. Yəni yaşıl rəngdə verilən. Sülh sayılmaz, information sayılmaz, love sayılmaz, traffic sayılmaz. Amma qaçqın, çuval və də ququşu bunlar sayılabilən isimlər sırasındadır. Cəmdə olan isimlər soruşulur. Police cəmdir. Scissors, teeth bunlar cəmdir. Amma heyə təkdədir. Burada hər üçü cəm formadadır. Money təkdir. Advice təkdir. Luggage bunlar təkdə olan isimlərdir. Növbəti sualımızda sayılabilən isimlər soruşulur. Cotton sayılmır,
Glory sayılmır. Glory bizim üçün yeni sözdür. Şöhrət. Meat sayılmır. Diligence bu da. Təzə sözlərdəndir. Salt, nar sayla. Bilməyən isimlərdir. Sugar zaten bilirdik. Amma degree, dərəcə, language, dil və part bunlar hər üçü də sayıla bilən isimlərdir.